Salam uşaqlar. Bugünkü dərsimizin mövzusu silisium dioksidin, qumun bitki və heyvan aləmində rolu nədən ibarətdir? Qum elmdə xırda qırıntılı, kövrək çökmə bir səxur kimi tanınır. Yer qabığının 1/4 hissəsini qum təşkil edir. Qumun tərkibi silisium kimyəvi elementindən ibarətdir. Təbiətdə yayılmasına görə silisium elementi oksigendən sonra ikinci yeri tutur. Təbiətdə 27% təşkil edir. Silisium latın dilində silex, krement sözlərindən əmələ gəlmiş, mənası qaya deməkdir. İlk dəfə saf halda 1825-ci ildə İsveç kimyacısı Jens Jacob Berzelius tərəfindən kəşf edilib. Silisium Mendeleyev kimyəvi elementlərinin 4-cü qrupunun əsas yarımqrupunda yerləşir. Silisium təbiətdə yalnız birləşmələr şəklində tapılır. Onun təbiətdə ən geniş yayılmış birləşməsi silisium dioksiddir. Formulu silisium O2. Təbiətdə tapılan bu quma kvars qum da deyilir. Bəs uşaqlar görəsən silisiumun qumdan başqa təbii birləşmələri də mövcuddurmu? Bəli, mövcuddur. Məsələn, təbiətdə ağ gil kimi tanınan Kaolinit mineralı alüminium kiO3 birləşsin 2 silisium O2 birləşir 2 H2O, çölçbatı ortoklaz mineralı olan kalium oksid birləşir alüminium oksid, birləşir 6 molekul qum ilə. Qumun ölçüsünün kiçik, yəni 0.1 millimetrdən 1 millimetrə mm qədər olması onun məhz bu cür mineral və sixur qırıntılarının olması ilə əlaqədardır. Bu təbii birləşmələrin kimyəvi formullarından göründüyü kimi, hər iki müxtəlif olan bu mineralların tərkibi məskum, yəni silisium dioksidtdən ibarətdir. Belə bir sual meydana çıxır. Uşaqlar, heç düşünmüsünüzmü? Görəsən qumun rəngi niyə məhz sarı rəngdədir? Çünki qumun sarı rəngdə olması onun tərkibinin müxtəlif qatışıqlar əsasən dəmir oksidlərinin olması ilə əlaqədardır. Quruluşuna görə bərkliyi ilə seçilən almazın quruluşuna oxşar bir mürəkkəb kimyəvi maddədir. Silisium dioksidin saf halda olan kristallarına kvars deyilir. Məhs qumun kvars şəkildə olmasına tropik olmayan sahillərdə rast gəlmək olur. Kvars qumları şüşə istehsalı üçün Əsas xammal hesab olunur. Qumda qiymətli minerallar, məsələn, qızıl, platin, mis, titan kimi metallar və hətta almaz da olur. Onun böyük kristalları isə dağ billurları adlanır. Bilirsinizmi, dağ billurlarından zərgərlikdə bəzək əşyaları kimi istifadə edilir. Elə isə gəlin dağ billurları və onun müxtəlif növləri ilə tanış olaq. Dağ billurları Su kimi şəffaf, adətən rəngsiz bir kristaldır. Onun qüsursuz kristalları, rəngli növləri qiymətli zərgərlik xammalı hesab olunur. Şəffaf və gözəl görünüşü ilə göz oxşayan bu dağ billurları dünyanın ən nadir daşlarından hesab olunur. Görünüşü ilə diqqəti cəlb edən dağ billurlarına misal olaraq əqiq, opal, yaşma, ametist Sitrin kimi dağ billurlarını göstərmək olar. Qeyd edək ki, dağ billuru tərkibinə görə tez cilalanır və nəticədə ondan müxtəlif aksessuarlar və bijuteriyalar hazırlanır. Qumun bitki və heyvan aləmində də böyük rol oynamasını heç təsəvvür edirsinizmi? Heç düşünmüsünüzmü? Gəlin onda Qumun bitki və heyvan aləmində rolundan söhbət açaq. Kəpənək və quşların qanadlarının, balıqların bulcuqlarının, heyvanların yununun mükəmməlliyi məhz onların tərkibində olan silisium dioksidlə əlaqədadır. Qum silisium dioksid heyvanların mühafizə örtüklərinə mükəmməllik verir. Bitkilərdə isə onların budaq və gövdələrinə mükəmməllik və bərklik verir. Mays qalmışının mükəmməlliyi, bərkliyi, sərt olması onun tərkibində olan qum, yəni silisium dioksidlə sıx əlaqədadır. Odunlaşmış qalmışı isə sirкә aturşusu, metil spirti, kağız, qatıran vəsair istehsal etmək üçün qiymətli xammal hesab edilir. Qumun bitki və heyvan kimi canlı aləmindən başqa canlı insan orqanizminə də böyük təsiri var. Belə ki, insan orqanizminə silisium əsasən bitki mənşəli qidalardan qarabaşaq, lobiya, noxud, mərci, qarğıdalı, püstə, buğda və yulaf kimi qida məhsullarından daxil olur. Uşaqlar, bəs qumun şəffaf kristalı olan dağ billorunun müalicəvi əhəmiyyətə malik olmasını bilirsinizmi? Dağ billoru demək olar ki, bütün insan orqanizmini müalicə edir. Əsasən limfa sistemini, orqanizmində istilik balansını normallaşdırır, şaxtaya qarşı müqavimət yaradır, yaddaş və nitqi yaxşılaşdırır. Hətta şar şəklində dağ dilləri orqanizmi günəşin ultravənəşəi şüallarından qoruyur. Bədəndəki bakteriyaları məyif edir. Ümumiyyətlə silisium birləşmələri insan orqanizmində Sümük və qırdaqların, saç və dırnaqların, eləcə də immunitetin formalaşmasında, dərinin elastikliyinin saxlanmasında, yağ mübadiləsində fəal iştirak edir. Bundan başqa, qumun, yəni silisium dioksidin üç əsas istehsal sahəsi olan sement, şüşə və keramikadan ibarət silikat sənayesinin də böyük rolu var. Dünyada olan bütün qumlar demək olar ki, bir dərəcə radioaktivliyə malikdirlər. Demək olar ki, radiasiya təhlükəsi yoxdur. Məhz bu səbəbdən qumla tikintidə məhdudiyyətlə şəkildə istifadə oluna bilər. Beləliklə də biz bu gün sizinlə qum silisium dioksid haqqında bildiklərimizi və bilmədiklərimizi araşdırıb öyrəndik. Komun bitki, heyvan və insan aləmində rolu ilə tanış olduq. Sağ olun, diqqətiniz üçün minnətdaram.